21 dekabr tarixinə olan xəbərlər buraxılışına TV4-də baxırsınız. Rustavinin Gigalot Kipanidze adına teatrının bu il 55 yaşı tamam oldu. Yubiley mövsümündə Rustavi teatrı 100-dən çox tədbir keçirib. Mövsüm Kukaraça musiqili drama ilə açılıb və Komediya Teatrı Festivalı ilə yekunlaşıb. Cari il teatr üçün çox gərgin, tamaşaçılar üçünsə maraqlı və sürprizlərlə dolu olub. Maltada qastrol səfəri, 4 tamaşanın premierası və qonaq teatrları. Bu, Rustavi teatrının cari il həyata keçirdiyi tədbirlərin kiçik siyasıdır. 30 noyabr 2022-ci il tarixində teatrın yubileye tədbiri keçirilib və aktyorlar Rustavi teatrının 55 illik tarixini tamaşaçılar qarşısında canlandırıblar. Bir çox digər yeniliklərlə yanaşı qeyd etmək lazımdır ki, teatrda Gogi Kaftaradze'nin yaradıcılık məkanı açılıb və gələcəkdə bütün zallar Rustavi teatrında çalışan insanların şərəfinə adlandırılacaq. Rustavi teatrının bədii rəhbəri Sosan Emsadze yekunlaşan ili müsbət qiymətləndirib və tamaşaçılara maraqlı 2023-cü il vəd edib. Gürcüstanın baş naziri İrakli Qarabaşvilinin qərarına əsasən 2023-cü il yanvarın 3-dən 6-sına dək Gürcüstanın ümumi inzibati məcəlləsi ilə müəyyən edilmiş, inzibati orqanların əməkdaşları üçün bayram günləri müəyyən olunub. Müvafiq fərman artıq Gürcüstanın baş naziri İrakli Qarabaşvili tərəfindən imzalanıb. Qərar Gürcüstan Milli Bankının nəzarəti altında olan şəxslər tərəfindən yerinə yetirilməli olan maliyyə öhdəliklərinə, həmçinin Gürcüstanın dövlət satın almaları haqqında qanunda nəzərdə tutulmuş dövlət satın almaları ilə bağlı fəaliyyətlərinə şamil edilmir. Dekabrın 25-də Qardabani Bələdiyyə Meriyasının dəstəyi ilə Madqob İnzibati Ərazi Vahidində Gürcüstanın Erisioni, Xalq Mahnı və Rəqs Dövlət Akademik Ansamblının konserti keçiriləcək. Məlumat Qardabani Bələdiyyə Meriyası tərəfindən yayımlanıb. Meriyanın açıqlamasına görə tədbir saat 17:00-da başlayacaq. Konsertə qatılmaq pulsuzdur. Məişət zorakılığı Gürcüstanda oğurluq və narkotiklərlə bağlı cinayətlərdən sonra ən çox yayılmış 3 cinayətdən biridir. 2014-cü ildən 2022-ci ilin avqustuna qədər Gürcüstanda 186 qadın öldürülüb, 129 qadının isə öldürməyə cəhd edilib. Prokurorluğun məlumatına görə qadın qətli 2014-cü ildə pik həddə çatıb, bir il ərzində 33 qadın qurban olub. 2014-cü ildən məişət zorakılığı Gürcüstanın cinayət məcəlləsində ayrıca maddəyə salınıb. Gürcüstan hakimiyyəti qadınların ailə münaqişələri zəminində qətlə yetirilməsi dalğasından sonra qanunvericiliyi sərtləşdirmək qərarına gəlib. 2022-ci il yanvarın 1-dən noyabrın 1-nə dək Gürcüstanda 3,3 min məişət zorakılığı faktı qeydə alınıb. Məcburi köçkünlərin mənzillə təmin edilməsi prosesi davam edir. Bu istiqamətdə yaxın 3 il ərzində hökumətin təşəbbüsü ilə Gürcüstanın bir neçə şəhərində misli görünməmiş iri miqyaslı layihələr həyata keçiriləcək. Müvafiq layihəyə əsasən daha 7 min ailənin yaşayış sahəsi ilə təmin olunması nəzərdə tutulur. Məlum olduğu kimi Tbilisi-də 3 min, Rustavidə isə 800 yeni mənzil tikiləcək. Zugdi, Debajanmuk və Kutaisi-də giriş miqyaslı tikinti işləri planlaşdırılır. İnşaat işlərinə 2023-cü ilin birinci yarısında başlanılacaq. Çalka gündüz müsbət 2 dərəcə, gecə mənfi 7 dərəcə, şaxta olacaq. Duman isə gündüz müsbət 4 dərəcə, gecə mənfi 4 dərəcə, şaxta olacaq. Tetrisxaro gündüz müsbət 2 dərəcə, gecə mənfi 6 dərəcə, şaxta gözlənilir. Bolin isə gündüz müsbət 6 dərəcə, gecə mənfi 2 dərəcə, şaxta olacaq. Marneoli gündüz müsbət 6 dərəcə, gecə mənfi 1 dərəcə, şaxta. Qardabani gündüz müsbət 7 dərəcə, gecə mənfi 2 dərəcə, şaxta. Tbilisi gündüz müsbət 4 dərəcə, gecə mənfi 2 dərəcə, şaxta olacaq. Nəhayət şəhərimiz Rustavidə gündüz müsbət 6 dərəcə, gecə mənfi 3 dərəcə, şaxta gözlənilir.